Sumqayıt şəhərində 5 mərtəbəli yaşayış binasında yanğın olub, sakinlər təxliyə edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi FHN məlumat yayıb. Bildirilib ki, binanın 1-ci mərtəbəsində ümumi sahəsi 250 kvadrat metr olan obyektin hazırda fəaliyyət göstərmir. Bir otağına yığılan taxta tullantıları 20 kvadrat metr sahədə. 2-ci mərtəbəsində ümumi sahəsi 76 kvadrat metr olan mənzilin bir ədəd plastiktən ibarət pəncərə çərçivəsi qismən yanıb. Yanğın zamanı yanğın söndürənlər tərəfindən tüstü dolmuş mənzillərdən 12 nəfər bina sakini təhlikəsiz əraziyə təxliyə olunub. Obyekt və mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.